Hamını salamlayıram, dəyərli izləyicilər. Bax, bu hinduşka sürüsü satılır. 90%-i qara Kanadadır. Göründüyü kimi, həm də fərədir. Təsərrüfat saxlamaq istəyən buyursun. Qara Kanadalar 12 saatdan bir yumurtlayırlar, məhsul verir. Amma gərək yemin güclü verəsən, yumurtalıq yemzat verəsən, yəni bilgi verirəm. 9 aya gəlir 13 kilo bizdə. İndi biz yemin də güclü vermirik çox da. Ancaq sağlamlığına baxırıq ən çox halda. 1 ilə 16-17 kilo rahat gəlir. Yəni yaxşı belə bu şəkildə baxan olsa, bu cür sağlam şəraitdə yetişdirə bilsəz əgər. Normalda 190, 200, 250 dənə yumurtlayır. Yəni bizdə hələ bu günə qədər hələ yumurtlayırlar. Mart ayından yumurtaya düşüblər, bu günə qədər yumurtlayırlar hələ. Yumurtadan kəsilmirlər. Bunlar 3 ay yarım 4 aylıqlardır. Artıq 3 kiloya yaxın, 3 kilo, elə belə 3 kilo yarım da var içərisində. İstəyən olsa buyursun. Telefon nömrəmiz 055 525 39 06. Ünvan Binə qəsəbəsi. Hardasa 80 dənədir. Saxlamaq istəyən buyursun. Yenə deyirəm 90% göründüyü kimi fərədir. Çoxu da Kanada sortudur. İzlədiyiniz üçün təşəkkür edirəm.